Salam, sabahınız xeyir olsun. İTV xəbərin bu günə olan ilk buraxılışıyla efirdə Murad İbrahimovludur. Baş nazirin müavini Şahi Mustafaev İran səfəri çərçivəsində İranın xarici işlər naziri Hüseyn Əmir Abdullahyanla görüşüb. İran xarici işlər naziri Azərbaycan torpaqlarının işğaldan azad olunması və Zəfər gününün il dönümü münasibəti ilə təbriklərini çatdırıb. İranın Azərbaycanla əlaqələrin inkişafında maraqlı olduğunu bildirib. Ölkəmizin ərazi bütövlüyünə İranın davamlı dəstəyini və prinsipal mövqeyini vurğulayan Hüseyn Əmir Abdullayyan, İran şirkətlərinin işğaldan azad olunmuş Azərbaycan torpaqlarının yenidən qurulması və bərpası işlərində iştirak etməyə hazır olduğunu bildirib. Görüşdə həmçinin regiondakı vəziyyət və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. Davam edirik. Azərbaycanda koronavirus infeksiyasına 1889 yeni yoluxma faktı qeydə alınıb. 2537 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 25 nəfər vəfat edib. Aktiv xəstə sayı 28139 nəfərdir. Ölkəmizdə son sutkada koronavirus əleyhinə 25256 vaksin vurulub. Vurulan vaksinlərin ümumi sayı 10 milyon 292 min 434 təşkil edir yəni gəlmişkən Avropada isə koronavirusla bağlı həyecan təbli çalınır. Region ölkələri məhdudiyyətləri sərtləşdirməsə, bölgədə qışda koronavirus pandemiyasının nəticəsində 500 minə yaxın insan həyatını itirə bilər. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatından bildirilib. Daha ətraflı sujetdə. Dünyada 255 milyondan çox insan koronavirusa yoluxub, 5 milyon nəfər isə infeksiyanın qurbanı olub. Hazırda ən çətin vəziyyət Amerika Birləşmiş Ştatları, Hindistan, Braziliya və Böyük Britaniyadadır. Bu arada Ümumdünya Səhiyyə Təşkilatı mart ayında Avropada yarım milyon insanın koronavirusdan ölə biləcəyi barədə xəbərdarlıq edib. Əgər Avropa ölkələri məhdudlaşdırıcı tədbirləri sərtləşdirməsə 500 min insanın həyatı təhlükə altında qalacaq deyə bildirilib. Təşkilat infeksiyanın yayılmasına qış mövsümü vaksinasiya tempinin aşağı düşməsi və Delta ştamının təsir göstərdiyini açıqlayıb. Avstriyada sabahdan etibarən koronavirusla mübarizədə karantin rejimi tətbiq olunacaq. Ölkədə həmçinin əhalinin koronavirusa qarşı məcburi vaksinasiyası üçün hazırlıqlara başlanılıb. Gələn ilin fevralından bütün əhalinin icbari peyvəndlənmə prosesinə başlanılacaq. Yaponiyada COVID-19-a yoluxma halları virusun Delta ştamının özünü məhv etməsinə sonra azalıb. Alimlər koronavirusun Delta ştamının daimi mutasiyalar səbəbindən yoxa çıxdığını irəli sürüb. Bundan əlavə Yaponiyada yüksək peyvəndlənmə və infeksiyadan qorunmaq üçün tədbirlərə riayət edilməsi səbəbindən yoluxma halları azalıb. Ölkədə 3 ay ərzində yoluxmaların sayı 26 minə çatsa da bu gün yoluxma 200-ü keçmir. Fransanın paytaxtı Parisdə Milad bayramı üçün şəhərin işıqlandırma mərasimi keçirilib. Hər il baş tutan və pandemiyaya görə son 2 ildə xeyli səniy keçən tədbir bu dəfə izləyicilərin sayının çoxluğu ilə seçilib. Tədbiri izləməyə digər ölkələrdən də xeyli sayda insan gəlib. Hindistanın Tirupati şəhərinin küçələri isə güclü daşqınlardan sonra suya qərq olub. Bir çox evləri su basıb. Qeydə alınan görüntülərdə insanların çətinliklə üzləşdiyi görülsə də, bəzi vətəndaşlar bundan belə əyləncə kimi istifadə edib. Belə ki, onlar su basmış küçələrdə üzüb və müxtəlif oyunlar oynayıblar. Sudanda çevrilik əleyhinə fəallar tərəfindən hərbi hökumətə qarşı nümayiş baş tutub. Aksiya iştirakçıları hərbi çevriliklə hakimiyyəti ələ keçirən hökumətə qarşı öz etirazlarını bildiriblər. Onlar barikadlar quraraq göz yaşardıcı qaz bombaları atıblar. Qeyd edək ki, etirazlar ordu komandanı Əbdülfəddah Əlburxanla devrilmiş baş nazir Abdullah Hamduq arasında planlaşdırılan görüşdən əvvəl keçirilib. Belə, izlədiyiniz xəbərdən bu saatda bu qədər, növbəti saatda yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.